Dağların körpüsü düz döngə, döndü, gəldi. Heç bir zına çox yoxdur. Maşın bax düşüb bura. Bax, yəsi də buradadır. Bura nə bir şey qoyublar, xəbər dağılırsın. Nə qabağın qarşısına alacaq, nəsə va, heç nə yoxdur. Heç nə yoxdur. Heç nə yoxdur. O oturduğu yerdə sürücü də düşdü xərcə. Gəl, gülümsən.